Gözündə qaşıntı hiss edən vətəndaş bir də baxıb ki, ovcunda qurtlar var. Yunan əyaləti sakininin sol gözündən 40, sağ gözündən 10 qurt çıxarılıb. Çağırılmamış qonaqların vətəni Afrikadan olan yumru qurtların filariodi olduğu müəyyən edilib. Onlar həşəratlar tərəfindən insanlara ötürülür. Lakin xəstə iddia edir ki, bu infeksiya həşəratlardan yox, itlərdən və ya xodda pişiklərdən sonra yaranıb. Çünki onları sığalladıqdan sonra gözündə belə bir problemin olduğunu qeyd edib.